Keçmiş təhsil naziri Misir Mərdanov yeni açıqlaması ilə diqqət çəkib. Birinci TV adlı YouTube layihəsinə qonaq olan Mərdanov, məktəb direktorlarının rüşvət almaları ilə bağlı yayılan xəbərlərdən danışıb. Sabiq nazir xoşa gəlməz hal yaradan direktorların təhsil sisteminə yaxın buraxılmamasının tərəfdarı olduğunu bildirib. Misir Mərdanov nazir işlədiyi dövrlərdə rüşvət almadığını da etiraf edib. Elə məktəb direktoru var, 2500 manat maaş alır. Bu az pul deyil. Mənim elə özümün burada aylıq əmək haqqım 900 manatdır. Bu qədər maaş alan direktor həm də bunu edirsə, deməli həmin şəxs sistemə yaxın qoyulmamalıdır. Təəssüf ki, belə hallar əvvəllərdə olub, indi də var, gələcəkdə də olacaq. Mənə rüşvət təklif edən olmayıb, lakin sonralar hiss etmişəm ki, birisi mənə nəsə təklif etmək istəyib. Həmin adamı qəbul etməmişəm. Xatırladaq ki, Misir Mərdanov 1998-ci ilin martından 2013-cü ilin aprelin 18-nə qədər Azərbaycan Respublikasının təhsil naziri vəzifəsində çalışıb.